Sumqayıtda hələ dayanacaq öz adı var. 14 mərtəbə. Dejurnu, kameranın altı, üzbə-üz, xudafərrinin sağı, Esmiranın yanı, sevgilimin arxası. Bizə bir <coughs> maraqlı məsəl var ev. E, yəni Azərbaycanlılarda da bu. Deyək, gəl öpüm keçsin. Plan yeri mağrıyız, gel öpüm keçsin. Ora mağrıyız, gel öpüm keçsin. Bunu öğretilen uşaq da böyüyür. <laughs> <laughs> Elə zarafatlar var ki demeye lazım böyle, öz Böyüyür, bunu bulvarda kızı gəmirən yerdə tuturlar. <laughs> Deyirlər, ay ne elinizə deyir, diş <laughs> pastelde selfie'liyip paylaşasam da. Bu ne demekti? Tek yatıram koymuyor. Başım harabdı seni. Meyle şekiller paylaşma. Gözümden görmüş abi. Ha, olabilir. Bir iki tane. Hansısa boşluğuma düşüp paylaşmışım. Bahamsı boşluktan mı da. Gül siz ne Hansısa kubla kabinette zat da. Bir şlank elyandı, bir bedre viski. Güya ka kəm partdadır da. Güya biz bilmirik nə var lay. Belə də salamətçilik sizdə nə var lay? Bu qızlarda ayrıca bir dünya bir sarda olur. Dırnaqlarında. Mən fikir vermişəm 90% qızın beş barmağının birində dırnaq olmur. Bilmirəm bunu yigillər Kiməsə padar qədə dilirlər. O ayrıza qalır orada belə az qalır bilənsə ki, bəs müəllim bəlkə mənə də bir dırnaq qoyasan, bəlkə yaraşa. Özü də hərdən eləyib elə barmaqda sındır o dırnaq ki, göstərməyə çətinlik çəkirsən. Axşam deyirsən ona ki, bir dənə ürəyim bir dənə canlı görüntülü danışaq da səninlə. Yox, nə danışırsan sən? Bu da puldan canlıdır da, o yox kimi qəbul eləmir, eh o. O yoxu deyəndə hazırlaşır. Başsa vaxtodur orada. Yox, bu danışırsan səni, eh, o canlı nədir? Desə birayım, nə olar, əbdi. E, A, adama sözü necə rəbət deyirlər. Bəs de, də saçlarının zodu. Bu qodan zaddan var da, desən, adaməli sən bir dənə canlıyı mənə görüntünü mənə çox görsə. Hazırda axılcə. Dai sənsə də neyniyə yığ danışaq. Minnətə bax, əzizdə. Yuğursan gecə saat 3-dür. Giyinib ən bahalı paltarını, kravatla. Giyinir ən bahalı paltar, makiyaj elə bir toya gedir. Taxtar belə, duxunu da o qədər vurub ki, mən telefondan istəyirdim o duxunu yeyim. Ölsə soruşanda dedi ki, bu benim dual halim. Ha sənin dualın? <laughs> Ətrə duxu deyən xanım evdən tələsik çıxıb gedir oğlanla görüşməyə, baxır ki, ay da duxu bırım deyir. Gəlirdi ki, ürəyim, ətuxum vardır da mənə. <laughs> <Təbii> ki, <laughs> da <laughs> necə, mislət, Qız da yanında uşağı gedib çıxır Lavrun verliyinə, həmin oğlana asar. <laughs> yera eh tu qomar indi gəbərəm. Qəsarənin idman zalındayam. Qaçıram. Zəng edir. Yeri deyil ha. Alo. Ardas Andrey. İdmandayam. Neynirsən? Qaçıram. Bəs nəfəsin niyə belə gəlir? Ay qız qaçanda nəfəs alır da belə olur da. Yo nə sə mənüşfələnirəm səndən. Qoğumamın istərsəmə zalda məşq edən qızlardan biri, Kantelə yaxınlaşır. Kantel isə solda qırağa, sənə. Keç e, çıxararsınız. <laughs> İndi <Şimdə> o. <laughs> Ağəs E -e heç kim. Yox, mən bilirdim. Mən bilirdim sən mənə xəyanət edirsən. Sən bax beləsən də ömrü boyunca zəng edəmsən. WhatsApp-da da görürəm onlaynsan amma heç nə yazmırsan. Ha vaxt yazacaqsan? Bir dəfə mənə yazmalın. Niyə bu gözlədə bilməzsən? Hələ ona görə yazmırsan mənə. Ay qız, yazacam da. Ay insan, bir saatı dayanmışam. Hə, mən burada mənə yaxınlaşmayan adam qalmadı. Bir deyir, xanım, təksiniz. Deyirəm, yox. Cütəm, tək görürsən. Bir deyir, xanım, istəyirəm ötürəm. Birin nömrəsinə ötür. Hələ biri yolda maşını saxlayıb deyir ki, xanım, Boş sansan, boş ev var. Gene boş, vaktimizi dolu dolu keçirək. Romantik ayı bak ey. <laughs> göz doymur da göz doymur. Hele de it olsun, bir şey olsun dayıktan. <laughs> solusan şirin misal üçün deyəndə məsələn belə bəzən də sizə deyirəm ki bunu 50 dildən də başa salmaq olar. Yəni deməli uşaq gəldinə bən necə olun? At, tərnosu necə olur? Deməli sən belə əkiz toxumlayıb qadın toxumlayırsan. Ona gedib o yolda və onlardan ikisini gətirib oldu. İstanbulda da bunlar Uşağa deməyolar dərəsinsə ay stiləri, ay stiləri. Azərbaycançı dem, səni haçılayaq gətirəm. Uşaq harda haçı görsən, haçı. <laughs> Bəla hardan gətirmişəm? O qardaş mən deyiləm bu. <laughs> hazır leylər. Dizdinə <laughs> dərsi sözlər mürdü. Çox uşağa deyirəm, gömrə taşıla çıxırdı. Mənə mənə izə olmuşam. Əksəriyyəti er, birlikdə taşıxdı. <laughs> <laughs> həmşə ərkə söyün nəvələr babanın adı qoyulan nəvələr olur. Baba oturur, "Ay, mənim ömrüm az qalıb, gəl uşağa mənim adımı qoyaq." Baba ondan sonra 150 il yaşayır, maşallah. Nəvə ərkə söyün olur. Problemi deyil. Problem ondadı ki, təkcə babanın adı İspəndiyardı. Sən babanın yanında o uşağa isi, misi, pisi heç nə deyə bilmirsən. Rəsmən bir pis tərəfində deyim. Təsəvvür elə babada burda Nəbət də burda. Sən nə tər deyəsən ki, uşaq ağlayıb, ay şey, bu İspendiyarın soskasını gətir ver ağlamasın. İspendiyarın qaşasını ver. Bunu da deyə bilmirsən. Ə suallardan biri odur ki, yenə həmişə bir qardaş yaxınlaşır. Mənə niyəsə həmişə belə olur? Kütləvi sual vermirlər. O zum yaxınlaşdı, mənə hə, dedi ki, "Qardaş, atan sizə evdə konsert verir." <laughs> əndim Reski qardaşa qayıtdım ki, hə, bir dəfə siqaret çəkən yerdə məni tutdu, konsert verdi. Amma konsertin bileti bir dənə məndə idi. Yəni başqa bir adam o konserta. Nə baş uşağızın bir günlərin dəstə məllim qayıtdı ki, uşaqlar, e, məsələnin həllini tapın. Ayka, Asif, Vasif ağası ilə meşiyə getdilər. Meşiyə getdi xəbərdir. Asif, Vasif müftəda. Bəs Ayka nədir? Bu da daha ki məlmə ehtiyac yoxdur. Uşaqlar hamısı birlikdə ayka nədir? Mercedes avtomobili. Biz Azərbaycanların ən çox sevdiyi avtomobili Mercedes. Mən bu maşının tarixi ilə maraqlandım. Mercedes avtomobilini icad edən adam maşına qızının adını qoyub. Qızının adı olub Mercedes. Heç bir Azərbaycanlı çək verdiyi maşına qızının adını qoymaz. Məsələn, qızın adı Ləpapədir. Deyir ki, xeyr ola kimsə Ləpapəyə minəcək. Ləpapə altın vurdu. İndiki bəzi qızların üzdə geyindiyi şortiklər o vaxtın nənələrin atda geyindiyi tumanlardan çox göydəkdir. Ha, o müşahidə etmişik, ən azından bilirəm. <Sessizlik> mahsiriko yaxşı qadın adamı. Siz kişilər hamımız eynisiz də. Va yaxşı mən razıyam. Biz kişilər hamımız eyniyik. İndi sizə sual verirəm. Qadınlar siz eyni dəyirsiz. Görürsüz sual verən kim? Yox, heç də eyni dəyirik. Ay sal, baş problem də bunda ki, eyni dəyirsiz. Eyni olsanız biz başqasına niyə baxırıq? Ha? Səsini qabağını qoydun da bizi. də nə gözəl adətimiz vardı. Oğlan evi qızı araşdırırdı. Məhldən, qonum-qonşudan. Gəlid oğlanın qardaşı və ya dənəsi qızı soruşurdu. Məhldədə də bir dənə şən yığınma rast gəlirdisə, o oğlanlar, o qızın taleyi bu Təsad, oğlanın əlindədir. Bu nədirsə odur. Təsəvvür et oğlanın qala soruşur ki, bəs qaraş, falan gəzin qızın maraqlanır. Necə ailədir, necə qızdır? A, qardaş, çox gözəl ailədir. İkimizin canı bu qız var ha. Bu məhəllədə heç kim deməmiş ki, bu qızı həyatda görürəm. Bu qız əhəti heç kim görmür. Saat 12-də evdən çıxıb axşam, bir də səhər 5-də gəlir. Bunu heç kim görmür. <laughs> bir tanış uşaq var idi. Gördüm, çoxdandır görmürdüm. Deyirəm, "Hə qocaş, evləndinsən, nişanlı idin." Derə, "Yox, qızın atası öldü." Bir il keçdik, yeni görüşdük. Dedim, evləndiniz? Ayıq, ayıq, qızım bibisi öldü. Bir il də keçdik, görüşdürəm ha. Nə oldu, evləndin? Ayıq, ayıq, qızın amsı öldü. Biz bir il də keçdik, görüşdük. Dedim, qoca, sən evləndin? Derə, yox, idi. Amma indikim öldü. Həvəsim öldü, qoca. Biz uzun adları qısaltmaq üçün və şirin göstərmək üçün axırına ş hərfi qoyuruq. Baxırsan, Qaqaşın adı 2 kilometr deyə. Əbdurrahman. Bir günə bir şey görürü, gülür, onun qalaca. Əfish. Yəni o boyda altdakı Əbdurrahman vahim olur, santiş bir də belə al. Əfish. Nə bilmim, ilahə olur, ilaç. Ata oğlan olur, ataş. Mən məsəl üçün Ülviyəm, bütün nəsil mənə Ülviş deyir. Bu indi hamıda yaxşı görünmür də, ha? O məsəl üçün bundan əziyyət çəkən adamlar var. İlqar olur, iquş. Yəni bunun adına quş qoyub niyə söz çıxarırsan? Yəni İlqar bağşa düşdü, İlaş, İquşqular başa düşdü. Yazıq Məmed nə etdi? Bu Məmedinlə günah var da. Ata. Gəl oğlum. Ana dilimdə nə vaxt tanışacaq? Oğlum, biraz gülməli səslənəsə də, bu elə sənin ana dilində. Anatmişsəsam mənim anam mənə tanış oldu. Ha, elə ha istirəm yadımdan çıxardım. Hər dəfə bu sualla məni bezdirirsən. Cavan idim. Biraz məcliste yedik, biraz da içdik. Ondan sonrası yaddımda deyil. Daha bezdirmə bu sualla məni. Atam səbirli içə bilmirsə içmə də. Özümü də zibilə saldım mənə də. Əvvəl qıza məktub nətər yazardı? Oturardın, bir dənə məktub. 4 gün fikirləşərdin, nə sözlər, eşqidir, məhrabı, sən isə birəm dünyalarda. 2 dəm də göz damcıları, çernil dağıldı, göndərdin qıza, qız ağladı, qız da sənə cavab göndərdi. İndi bunu sadəcə 2 dənə qısa söz, bir dənə smaylik əvəz edir. Oğlan yazdı: "Səlimi, necisi? Kəmil ismailik." Bizim cavab çox original. Vzıg. Qızların kompliment elleyen oğlanlardan xoş gəlir. Kompliment də yəni bizim, bizim dilimizdə iltifatdır. Yəni iltifat elleyen oğlanlardan xoş gəlir. Dedim əla. Nəsə görüşdük qızla kabinetdəyik. Yəni mənim elə vaxtımdı ki, kompliment eləmək o qədər də ağlıma gəlmir. Bilmirəm nəyinim. Vurdum bir dənə çaynik var, altında şam qoyublar, şam qızdırır. Ağlıma bir şey gəldi. Dedim şamın oğlum tut məni. Belə baxdı mənə Dedim, şamın oğlum otağında bir işıq saçım. Gördüm qız xoşhallandı. Söykəndi divana dedim, divanın oğlum söykəmə mənə. <yüksürə> <yüksürə> Nəsə qız gördünsə odur, mən də hiss elədim. Qız dedi, məni 5 dəqiqə çaxıda gedim ayaq yoluna. Dedim, ayaq yolun oğlum, dedi, gəçmə. <yüksürə> mən bir dəfə ayaq qabalmaya getmişdim Karyalla, Sədərə ehticazın mərkəzində. Ə yaxınlaşmışam, deyirəm ayaqqabı nə qiymətidir? Sən də mə təmiz Azərbaycanca bilir. Ya o qədər təmiz bilir ki. İndi təsəvürün dialoqa baxın. Nə bu nə qiymətidir? 85 manat. Çinli olsaydı yayın 5 manat az olardı, nəysə. 85 manat, deyirəm bunu 20 manat yeri var, bilirəm. Ətəqə olmur. Sən nə vaxt öyrəndin əslində? <laughs> Koreyalı demişkən, mən bəlkə yeganə Azərbaycanlıyam ki, Koreyalını, Çinlinini və Yaponunu bir-birindən ayırd edə bilərlər. Ana yəni, bazaran bazarı. Bir dəfə amma çaşbaş qalmışdım. Bir dənə oğlan gördüm ki, gözləri yapon gözü idi, burnu koreyalıq burnuydu, ağzı, yəni çənəsi çinli çənəsidir. Belə başa düşdüm ki, atası e, yapondu, anası koreyalı və çindi kimsə gəlib gedirmiş. Evlər. <laughs> Əvvəllər insanlar dər mamazid, marmal figur alırdı, televizoru dalə yek olardı. İndi televizor naziklənir. Adamlar biraz böyük. Biz də dostlar, onun deyim ki, mən bəzi atalar sözləri var ki, onlarla heç razı deyiləm. Bu məsələn, bu nə atalar misalıdır? Qara mənə basınca qoy, qaranı mən basım. Mən kimə dəyişim var? Bunu da danışaraq et fikirləşiblər. Əlbəttə də ordan sevinirəm ki, yaxşı ki valideynlərim o vaxt mənim adımı bayram qoydular. Təsəvvür elisiz, qara bayram. Deməli, deyilsiz, yəni qara bayram gəldi, qara bayraq gəldi. Mənə verilən suallar bir o qədər maraqlı və bir o qədər də dəxslisiz suallardı. Məsələn, bir gün dayanmışam, qardaşım bir yaxınlaşdı. Yaxınlaşdı, riskə belə baxdı. Kardeş sen o Rafael Coşkun olsan dedim ikisinin yok bilin oğlu yani. <laughs>